Şimdi ne olsun ki? Ay, bacılar niye mani olur? Ay döneyim. Hayır edirəm. Aşağıda da qonaqlarımız var. Onları da dəvət edin. Hə, hardan bildin? Görmüşəm onu. Bir də sosial şəbəkələrdə görmüşəm, oynayırlar onu. Mən də nəyi görürəm, həmən tətbiq eləyirəm. Valla mən də elədik, mən hamısını içində edirəm. Yox, Elvin, elə deyil, boş çıxmayacaq. Hamısı. Ay, pul var. Görürsən, Kamilə də mənim kimi belə göz açıqdır. Hər şeyi görür. Hər şeyi görür. biz haralıyıq. Orada su içmişəm. Hə, Elvin, oyunun qaydası. Deməli belə. Hə, deməli, bax burada kimin... deməli, qutusundan nə çıxacaqsa, onu istifadə etməlidir. Yeməkdirsə, yeməlidir. Nə bilim, nə bilirsə, sakin... Para çıxarsa, para edəməyəcək. Yox, yemə... Yox, gedib məsələcəm. Yox, yeməsə, doğuş, 100 manat cərimə. Biz ödəməliyik. Razı. Razıyıq. Dur ya, belə bir avuç acı bir çıxarsan, avçan. İsot. Acı istiyorsan. Bir qonağımız da gəlir. Daxil olsun. Bir dənə də onu xüsusi elə istəyirəm ki, doğru sən deyən kimi bu boyda acı çıxsın ona. Bax, onu 100% arzulayıram, hə? Acı var? Demək var orada acı bir şeydir. Yo, mən deyə bilmərəm. Acı bir dur. Nay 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 nay. Acı var, acı var, hep acı. Aşkın sözü qutaranda nay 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 nay. Elvin, vallahi bu günləri çox bir dənə onu deyirəm ki, kimisi acı yiyəcək, kimisi pul qazanacaq, kimisi pırlanta qazanacaq. Pırlanta. Nə? Ay, bir dəqiqə. Pırlanta mı? İşarə elə, işarə elə. Yox, mənə bax. Mən bir yaxşı yuxu görmüşdüm ki, nəsə hadisəli olacaq. Bax, mən sizə indidən deyirəm, indidən sizə deyirəm, mənə yaxın olun. Doğuşu səsə qoyacaqdır. Doğuş mənsiz verilişi tək aparsın ya, yox. Kim mənim tərəfimdə olsa pırlantanın yerini deyəcəm. Yox, elə şey olsun. Siz veriliş olalım. Gedirəm. Yox, gedirəm. Gözümdə səhv. Arkadaşlar, pırlanta ki izin verdim. Bu səfərlik oraya yürüyün yani. Baləli gəlib. Baləli gəlib. Hə, gəlsin də, hanı o? Çıxsın da, bəs nə, yaxşı. Ay, Baləli, gəl, gəl. Ona acını özüm. Mən siz bilirsiniz də burada nə var, nə yox. Mən bir dənə birini açdı, gördün. O həmişə belədir. Mənim bütün paxırlarım açacaq. Mənim bütün... Şalım sənin mərkədərəm qoylara. On mənə dilbər gedərəm qoylara. Çağırsa ellər gedərəm qoylara. On mənə dilbər gedərəm qoylara. Ay, Baləli, bu qutuda... Kimin qutusunda nə çıxacaq, istifadə etməlidir burada, acıqlısa yeməlidir. Gəlin bu tərəf, gəl bu tərəf. Buradan bulanmıyor. Adınız hangisi idi? Nə idi? Hə? Cəmək 100 manatı verin bilin. Necə? 100 manat verin. Amma açmayın qutunu, hə? Onda zar açsın. Hə? Hə? Hamı bir-bir, yoxsa... Yox, elə şey qayda yoxdur. Xeyr, sən açacaqsan, nə çıxsa da istifadə eləməlisin. Hamı birdən açmıyor. Yox, hamı birdən açmıyor. Mən pul olsaydı, mənə cibimdə olardı. Necə? Ne? Pul olsaydı, mənə cibimdə olardı. Deməli, ipi dartacıyıq, bildiniz. Bilirsən də, bunu sən izləniz. İpi dartacıyıq. Yox, eləməyin də, hələ eləməyin. Birazdan. Hələ birazdan. Yol kiçiyindir, yoxsa böyüyündür? Yol kiçiyin. Mən elə deyirəm. Xeyr, mən bu dəfə dəyişimi eləyirəm. Amələ gəlməz, suq üçün söz edir. Xeyr, xeyr, burada mən dəyişirəm. Bu oyunda yol kiçiyin olacaq. Həndə hədiyyədir, ona görə. Hə, belə qonaq gəlir, bu boyda İsraildən gəlir. Olar, olar. Ondan sonra onu orada indi yəqin hamı izləyir, sinif yoldaşları da, qohumlar da. Mən bugün elə eləməliyəm ki, pırlanta donun olmalıdır, pul donun olmalıdır. Acı biber də balənin. Sonra da dayısından bölüşdürülməlidir. Dayısına yaman dayı. Hədiyyəli olduğu için. Dayı heç də. Dayı heç də, dayıdı qoyur. Kamiləm, indi açmırıq bunu. Qoy oxusunlar. Qoy bir dənə mahnı oxusunlar, baxım da fikirləşim. Nə deyirsiniz? Heç olsa bir dənə gəldi. Bu mayası nədir? Mən verim hamı yerinə. Canımız qıtarsın bizi. Mayası.
Aha. Nə qədər bir bayası. Dənə soruşum. Mayası nədir onu deyin. Brilliantın qiyməti dedilər 3800. Ay yox, brilliant olsa bizə çıxan deyil. Ya hamının yerinə 100 verim mən. Kim çıxıcə bir. Yox, hey, orada bir dənə brilliant üzük var 3800 qiyməti. Bəlkə təzə evdən.